Bugün sizə Quran-ı Kərimdə olan bir möcüzəni göstərəcəm. Birlikdə baxaq. Quran-ı Kərimdə El-Quran, yəni İngilizcədən bildiyimiz The Quran ifadəsi ilk dəfə 2-ci surə olan Əl-Bəqərə surəsinin 185-ci ayəsində keçir. 2:185. Quran-ı Kərimdə El-Quran ifadəsi sonuncu dəfə 84-cü surə olan Əl-İnşiqaq surəsinin 21-ci ayəsində keçir. İndi isə bu iki ifadəni bir kod kimi nəzərə alsaq, 2:185, 2185, 84:21, 8421. İndi isə bunun üzərində çox dərinə və çətinə getmədən çox sadə bir əməl aparaq. Böyük ifadədən kiçik ifadəni çıxaq. Nəticədə nə alındı? 6236. Bəs Quran-ı Kərimdə neçə ayə var? 6236 ayə. Quranda ilk dəfə El-Quran və sonuncu dəfə El-Quran ifadəsi və onlardan alınan nəticə, onların arasında aldığımız nəticə tam da olaraq Quranın ayə sayı ilə eynidir. 6236. Yəni bu dövr elə bir dövrdür ki, insanların idrak etdiyi şey yalnız və yalnız gözlərinin gördüyü şeydən ibarət formaya gəlib. Quran hər bir dövrün insanına onun anlayacağı dildən xitab edir. Bu dövrümüzün də fenomenləri, rəqəmlər və statistik göstəricilər olduğundan Quran-ı Kərim bizə özünün möcüzə yanını rəqəm vasitəsilə gözlər önünə sərir.